Sigarete tətbiq olunan aksiz dərəcəsi artırılır. APA-nın məlumatına görə bu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında müzakirəyə çıxarılan vergi məcəlləsinə təklif edilən dəyişikliyi də əksini tapıb. Layihəyə əsasən tütündən hazırlanan siqaretlər və onun əvəz edicilərinin 1000 ədədinə tətbiq olunan 35 manat aksiz dərəcəsi 38,5 manata qaldırılır. Eyni zamanda qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məhsullarının 1000 ədədinə tətbiq olunan 12,9 manat aksiz dərəcəsinin 14 manat qaldırılması təklif olunur.